Türkiye'nin İstanbul Konvensiyasından resmi şekilde çekilmesinden sonra Taksim Tuneli'de bir araya gelen kadınlar bir ağızdan, hüquqlarımızdan, hayatımızdan ve İstanbul Konvensiyasından vazgeçmeyin diye kışkırıblar. Qadınlar Türkiye'nin İstanbul Konvensiyasından çəkilmə qərarına ölkənin hər yerində təşkil etdikləri aksiyalarla itiraz ediblər. Taksim Tuneldə bir çox qadın təşkilatını əhatə edən İstanbul Konvensiya Kampanya Qrupunun həyata keçirmə çağırışı ilə bir araya gələn qadınlar İstanbul Konvensiyası bizimdir. Qərarı geri götürün və müqaviləni tətbiq edin deyiblər. Qadın görüşməsindən əvvəl Taksim Tuneldə çox sayda polis əməkdaşı hazır olub. Tunel barikadalarla əhatə olunub. Sükut etmirik, qorxmuruq, itayət etmirik, cinayetkarlıq, siyasətdir kimi şuarlar səsləndirən qadınlar əllərində sarayınızı dağıdacaq, İstanbul Konvensiyası bizimdir və qadınlar azadlıq üsyanındadır deyə qışqırıblar. Aksiyada millət vəkilləri də iştirak edib. Konvensiyadan çıxma qərarı etibarsızdır. Bugün dövlət İstanbul Konvensiyasından çəkilib və qadınları döyə bilərsiz deyə qadınlar əlavə edib. Aksiyaya polis əməkdaşları tərəfindən müdaxilə olunub.